Salam əziz dostlar və kanalımızın izləyiciləri. Bugünkü dərsimiz checkboxlar haqqında olacaq. Yəqin ki, bəzi saytlarda, məsələn, test yazarkən bəlkə rastınıza çıxıb, iki variantı birdən seçmək olur və bunu necə edirlər? Checkboxların misalında göstərəcəm sizə. Gəlin, başlayaq elə dərhal kodlaşdırmaya və belə bir abzats yazar. Məsələn, bu olsun. Əlavə seçimlər. Bu da input, həmçinin input tag ilə yazılır. Type isə checkbox olur. Name date edək məsələn, value isə 10, qarşısında isə buna uyğun bir yazı yazar olsun. Yeniliklər haqqında məlumat almaq istəyirəm. Və gəlin, bu tepki kopya edək və sizə aydın olsun deyə daha bir checkbox əlavə edək bura və gəlin bura dayar tepki yazaq ki, yeni misradan başlasın. Bu isə name müxtəlif olmalıdır iki checkboxda. İki checkboxda eyni name qoymaq olmaz və ona görə də gəlin buna adını əqri qoyaq. Və yazaq ki, saytda qeydiyyatdan keçməyə razıyam. Və gəlin səhifəmizi yeniləyək. Görürük ki, belə bir seçimlər gəlir. Gəlin səliqəli olsun deyə burada da dayaq təqi daxil edək. Və görürük ki, hər ikisini seçmək olur. Və daha bir şey nəzərinizə çatdırım ki, radio düymələrdə olduğu kimi, əgər istəsəniz ki, hansısa biri əvvəlcədən seçilmiş olsun, checked atributunu yazırıq, səhifəni yenilədikdə görürük ki, artıq həmin bölmə avtomatik seçilib. Hələlik dostlar və növbəti dərsimizdə görüşərik.